Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Bank Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurası yenidən formalaşdırılıb. Big Az'ın məlumatına görə report bu barədə banka istinadən xəbər verir. Məlumata görə indiyə qədər Müşahidə Şuraya sədirlik edən Əsədullah İskəndərov vəzifəsindən azad edilib. Onun yerinə Binnət Novruzov təyin olunub. Keçmiş sədir bundan sonra Şuranın üzvü kimi fəaliyyət göstərərək, onunla birlikdə Şurada həm də Rüfət Məmmədov üzv kimi təmsil olunacaq. Bundan başqa indiyə qədər Şuranın üzvləri olan Bahar xanım Talıbova, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun qızı və Rifat Mahmudov da vəzifələrindən azad ediliblər. Xatırladaq ki, Naxçıvan Bank 2008-ci ildə yaradılıb. Ölkənin yeganə regional bankıdır. Onun nizamnamə kapitalı 94 milyon manatdır. Bankın səhmdarları adları açıqlanmayan 4 fiziki şəxsdir.